Fevralın 27-sində saat 16:00-da sizin təbibiniz layihəsinin ekskluziv qonağı yeni klinikanın direktoru Barat Yusupov olacaq. Layihənin xüsusi buraxılışı ənənəvi buraxılışlardan fərqli olaraq Facebook və Instagram sosial hesablarında canlı yayımlanacaq. Barat Yusupov yeni klinikada təqdim olunan xidmətlərlə bağlı suallarınızı, irad və təkliflərinizi canlı yayımda tam şəffaf şəkildə cavablandıracaq. Sual, təklif və iradları canlı yayım zamanı müsahibənin şərh bölməsində qeyd edə bilərsiniz. Verilişin formatına uyğun olaraq qonaqların ismarıcı da belədir. Biz komanda olaraq vətəndaşa əqidəli xidmət üçün yola çıxdıq. Odur ki, cavab verə bilməyəcəyimiz sual yoxdur.